Xoş gördük, hörmətli izləyicilər. Azər Freedom ailəsi, eləcə də dünyada və Azərbaycanda yaşayan həm vətənlərimiz. Bugün Azər Freedom'ın qonağı Qarabağ müharibəsi veteranı Şahmuradov İslamdır. O Şahmurad İslamov ki, döyüş yolu 1993-cü ildən başlayıb və Ağdam Füzuli rayonlarının müdafiəsi uğrunda gidən döyüşlərdə iştirak eləyib. Rəhmətlik ən saylı hərbi hissənin komandiri Nizami Səfərovun, hansı ki şəhid olub, batalyonunda döyüşüb. Bütün bunlara baxmayaraq, bugünə qədər də İslam'a onun müharibə veteranı olması ilə bağlı vəsiqə verilmir. Həmçinin haqları və hüquqları tapdalanır. Baxmayaraq ki, döyüşüb, yaralanıb, vətən uğrunda canından, qanından keçib və yenə də həmin işləri görməyə hazırdır. Buna baxmayaraq, onun hüquqları bugünə qədər də bərpa olunmayıb. İndi İslam bəy özü pozulmuş hüquqları ilə bağlı danışacaq və özü baş verənlər haqqında niyə görə onun hüquqları pozulub, niyə görə onun hüquqları tapdanır, o haqda özü məlumat verəcək. Mən o hüquqlardan o günə görə cavab verirəm ki, mənə Bakıya göndərirlər, Bakıya gedirlər, rayona göndərirlər, deyirlər ki... Siz döyüş yolunuzdan başlayın. Mən 93-cü ildə Qarabağa gedmişəm, çağırılış prezif. Saatlı rayonundan çağırılış gedmişəm. Sabirabad il Saatlı? Mən özüm Saatlı yaşayım. Saatlı rayonunda yaşayım. Oradan çağırılış gedmişəm. Xizmətimi yerində başvurmuşam, yaralanmışam, Ağdamda olmuşam, Füzulidə olmuşam, Füzulidə yaralanmışam. Yaralan, 94-cü ildə yaralanmışam. Travmatologiya banisasına mənə gətirirlər, Vayeni qospitala. Hərbi qospitala. Orada malcə olunur mənə, necə lazımdır. 94-dən, 95-ci ilə ki, mən malcəm olur. Sənətlərin bütün komissiyalarından keçmişəm. Bizim komandiri vaykamatımıza gətirib vermişəm. Bizim vaykamat deyib ki, hərbi hissəyə qayıtmayasın, ixtiyarı yox ki, biz özümüz bu səbəbləri göndərəcəksəniz, nə lazımdır, bizə göndərəcəklər. Onları da göndərmədilər. İnan içində mən təzə gəlmişdim, Özbəkistandan qaçqın gəlmişdim. 90, Siz Məhsədi Türküsünüz? Məhsədi Türküyəm mən. Axıska Məhsədi Türküləri mənim. Mən dedim, buralığı o qədər tanımıram. Dedi, sənə lazım deyil, biz özümüz həll eləyəcək. O həll eləyək, İnan içində də mənim sənətlərim itibat olmuşdu. Tapdım, o yandan bir yandan yığışdırdım. 97-dən bəri mən 7600 manat öz cibimdən, ailəmdən, heyvanıma, zadıma, heyvan qaralarımı satıb mən qoluma indiyə kimi, 2019-a kimi mən o boyda pul xərcləmişəm. Mənə heç kəs də mənə kömək olmayıb dövlətdən. Mən xahiş edirəm, mən dövlətdə mən qoyduğu qoluma, Qarabağda qolumu qoymuşamsə, mən indiyə kimi öz cibimdən mən xərcləmişəmsə, mən xahiş edirəm bunu mənə bir şeydə mənə yardım eləsinlər, mənə əliliyimi versinlər, mənə veteranlarımı versinlər, mənə pensiya bağlasınlar. Heç birini almırsınız? Heç birini almadım. Elə insanlar var ki, heç Qarabağı görməyimlər, onlar pensiya da alırlar, elə evdə verirlər. Sosial yardım alırsınız? Heç nə almadım, heç nə almadım. Müraciət eləmişsiniz? Hər yerə müraciət eləmişəm, Bakıya gedirlər, Bakı deyir ki, qardaş, mən nə qarəm sənə deyə. Travmatologiya yatmışam, Vayeni Hospital kimi. Sənətlərimə baxır, deyir ki, sən, biz sənə nə qaraq deyir. Get rayonun həlliyimə. Rayona gedirəm, rayon deyir ki, get Bakıya. Mən 97-95-ci ildən bəri mən oraya gedib gəlməliyim yeri qalmayıb. Haralara müraciət eləmişsiniz? Mən müraciət eləmişəm, cənab prezidentimizə müraciət eləmişəm. Müdafiə Nazirliyinə müraciət eləmişəm. Bizim icra başçısına, indiki Sabirabadda işləyir, bizim keçmiş icra başçısı. O da bilir. Vaykamatımız da bilir, hamısı da bilir. Və niyə kömək eləmirlər? Deyirlər biz nə qalıq? Necə nə qalıq? Mən qalıq üstəyir. Mən çağırmağı bilirsiniz Qarabağa, gelmişim. Mən yenə də gedərəm. Döyüş bölgələrində... Siz Özbəkistandan gələnlərdəsiniz. Mən istəsək, indi də çağırış olsun. Yenə də mən gedib Qarabağa borcumu yenə yetirərəm. Mən yenə də hazırım. Mən qaçmıram, eləmirəm. Mən yenə də mən hazırım. İşqal olmuş torpaqlarımızı almaq üçün. O gün olsun ki, Allah da o gün olsun ki, biz Şuşada, Laçında tüm Azərbaycan bayrağımızı yenikləndirək yüzgəyə qaldıq. Laçın qaldırır ona kimi. Düz, Stepanak gəlirdi kimi Azərbaycan üç bayrağını qaldıraq. Mən ona bir də yazdıram. Stepanak yox, Xankəndi.
Hankendeki mi üç bayrağımızı kaldırar. Allah da Allah bir de Aksika Kürtlerinin adından Azerbaycan Hemrelli günü tebrik edeyim. Bütün Aksika Kürt cemaatinin adından. O gün olsun ki bütün cemaatimizi saklasın. Allah da Allah. Geçmiş dövüş yoldaşlarınızdan kim sağ olanlar var? Mene Çırağ'dan Hacı Mehmetov Eldəniz, Göyükçay'da. O mene Qarabağ'da Füzuli'de yaranayanı 15 kilometre Çin'inle getirip. Şəki tarafında, Şəki'ye yakın. Şəki'den de olan var, o indi görsə mene tanıyor. Onu, o da yaralanmıştı menden bir yerde. Onları alıblar mı? Veteranlık kartışkasını? Menden olanları çok alıb. Müdafiə Nazirliyinə müraciət eləmisiniz? Bəli, bəli. Mənə Müdafiə Nazirliyinə müraciət eləmi, mənə zəng elədilər. Dillə səhişə baxılacaq, gözlədir, mən yaxşı gözləyirəm. Dilim, mən nə qədər gözləməliyəm. Məhkəməyə müraciət eləmisiniz? Valla məhkəmələrə, yox, yalan deyərəm, məhkəmələrə müraciət eləməmişim. Bizim məhkəmələrə müraciət eləməmişim. Bir dənə mən oraya müraciət eləmişim. Mən xahiş edirəm. Tələbiniz nədir? Tələbiniz nədir? Tələbim, mən istəyirəm ki, əliliyim alayım, veteranlığım alayım. Mən qoyuma 7600 manat pul qoyduğumu istəyirəm dövlət. Ki, versin, mən də əməliyyat xərclərimi istəyirəm ki, mən bu boyda pul qoymuşam öz cibimdə. Mən əgər avariyaya düşmüş olsaydı, ya anadan şikəs olsaydı, mən o pul istəməzdim. Mən bu torpağa görə qoymuşsamsa qoyumu, mən dövlətdə borcumu yetirmişəm, dövlət yolunda, torpaq yolunda qoyumu qoymuşsamsa. Mən onu almalıyam. Dövlətin borcudur mənə et verməyə. Nə tər elə insanlara ev verirlər, maşin verirlər. Baxırsan, heç Qarabağı görməyiblə baxırsan ki, pensiya da alırlar, yüksək pensiya da alırlar. Amma sizə verirlər. Bizə verir. Hərbi biletiniz var idi. Hərbi biletim var idi. Hərbi biletdə vurulmuşdu möhür ki, siz filan tarixdən filan tarixə döyüşmüsünüz. Yox, onları vurmayayım. Mənim vayni biletim Qarabağda yanıb, şey, ateş, güclü ateş olanda 93'ünün deyəsən yanmışdı. Mənə şeydə verdilər, Saat rayonu Vaykomatında verdilər. Yenidə verdilər. Yenidə verdilər. Orada şeydə bilir, Faiq mənimlə bilir, hamısı bilir ki, vayim dedim, görüblər. Onlar Faiq mənimlə mənim vayim dedim, istədim, işte verdim. Bir dənə mənə bunu verdilər. Bir dənə mənə o qədər pul vermişəm. Nə pul vermişsiniz? Buna məndən pul istədilər, dedilər sənə Qarabağ veteran klinikası veriləcək, əlilliyi veriləcək, pensiyalası, bir dənə bunu Allah rəhmət eləsin, Tofiq var idi, veteranları sədriyib bizim saatlarında, veteran, o verir. Müharibə Veteranları Birliyi verib sizə, əgər bunu sizə, sizin tanınmalıdır hüquqlarınız. Bəli, bilmiyorum, bundan bu da indi deyirlər ki, bu üzvü kimi deyil, boş üzvü de deyirlər, başqa heç nəyə yaramıyor, bir dənə üzvüyə yarayır, başqa heç nəyə yaramıyor. Həkəmiyə müraciət eləsə, sizin haqlarınız və hüquqlarınız bərpa olunacaq. Saatlı məhkəməsi. Orada biz gəlsin, məktub yazmışdı, məktubun cavabı gəlir, ancaq baxıq. Mən bu boyda dərmanlara indi mənim imkanım yoxdur ki, mən bu dərmanlara, həkimin yazdığı reseptlər var, hamısı burada. Mən bir dənə bu 2022 bu ayda almamışım, qalan hələ 550 manat, 600 manat bu dərmanlara pul verir. Haranız xəstədir? Mənim burnumda kireçlənmə gəlir, çit gəlir burnum. Aa, o yaralardan sonra? Bəli, bəli, yaralardan sonra güllüm buradaydı, buradan çıxıb, çitlənmə gəlir. Mən onu bandisaları öz cibimlə, öz şeyimlə apresiya edirəm. Müdafiə Nazirliyinə müraciət eləmişsiniz onu? Bəli, hamısını bunu edir, hamısını. Sizin xərclərinizin, əməliyyatlarınızın xərcləri ödənməsi üçün? Yox, indi mən onu demişdim. Müraciət eləmişdim, baxılacaq dedilər, eləcə baxılmayıb, heç kəs də baxmayıb. Mən xahiş edirəm. Mən yenə də xahiş edirəm ki, mənim o boyduğum məmləqimi qaytarsınlar oğluma görə. Bir də mənə əlini qrupu versinlər, mən pensiyamı alayım. Təşəkkürüm müdürəm, Aksika Kürtlərinin adından əmrəli günlərinizi təbrik edirəm hamıda Azərbaycanın. Xaricdə olan Azərbaycanları təbrik edirəm həmrəli günlərin. O gün olsun ki, hamımızın vətənimiz, yurdumuz olsun, vətənimiz işğal olmuş torpaqlar Azərbaycanın, Ermənistanın tez bazarına alınsın.
Ama onu istəyirəm ki, yenə də mən qayt şey eləyirəm, dəstəkləyirəm, mən gedib böyük iştirak eləməyə, mən yenə hazıram Azərbaycan üç bayrağını qaldırmağa, yenə mən hazıram bütün yerlərdə mən iştirak eləyirəm, çünki şey eləməyə, ki, Qarabağa döyüşməyə, mən hazıram gelməyəmə də minnətdarım, öz könlümdə yenə gedib döyüşməyə hazıram. Baxmaram ki, qolum yaralan, baxmaram ki, mənə əlilliyi verməyib, pensiyayı verməyib, yenə mən gedib döyüşməyə hazıram. Azərbaycan üç bayrağını qaldırdı. Təşəkkürüm. Mən sizə təşəkkür edirəm, hörmətli izləyicilər. Hazırda siz Qarabağ müharibəsi veteranı İslam Şahmuradovun döyüş yolu haqqında, eləcə də pozulan hüquqları ilə bağlı onun öz dilindən eşitdiniz ki, İslam Şahmuradov Ağdamdan, Füzulidən başlayan böyük bir döyüş yolu keçib, baxmayaraq ki, Azərbaycanda böyüməyib, Özbəkistandan məhzəti türkləri olaraq yadınızda gələn o məlum Özbəkistanda baş verən qırğınlardan sonra Azərbaycana köçüblər, Azərbaycan özlərinə vətən seçiblər, eyni zamanda Azərbaycan torpaqları uğrunda döyüşməyi özünə fəxir biliblər, borç biliblər və yenə də bu fikirdədirlər ki, Azərbaycan torpaqlarının azad erməni işğalçılarından azad olunması üçün döyüşmək onun borcudur, o belə hesab edir və sözündə də əzimlidir. Düşünürəm ki, aidiyyatı orqanlar Azərbaycanın torpaqlarının, pozulmuş torpaqlarının, pozulmuş sərhədlərinin bərpa olunması uğrunda, eləcə də torpaqlarımızı, işğal olunan torpaqlarımızın geri qaytarılması uğrunda canından keçən və bugünə qədər də aldığı həmin yaraların müalicəsini davam etdirən İslam Şahmuradovun problemlərini nədən ibarət olduğunu dinləyəcəklər və ona lazımi hüquqlarının bərpa olunması üçün lazımi tədbirləri görəcəklər. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Paylaşın ki, Azərbaycanda baş verən ictimai siyasi hadisələrlə, eləcə də bu situasiyalarda yaranmış problemlər və o problemlərin həlli yolları üçün nələri bilmənizin vacib olması ilə bağlı maariflənəsiniz.